Vergi qanunvericiliyinin əsasları, vergi ödəyicilərinin hüquqları və vergilərlə bağlı tətbiq olunan yeniliklər. 12 saylı ərazi vergilər departamentinin əməkdaşları tərəfindən tələbələrə açıqlanıb. Azərbaycan Dövlət Aqrar Universitetində keçirilən maarifləndirici görüşdə gələcəyin vergi ödəyicilərinə sadələşdirilmiş vergidən istifadə, sahibkarlıq fəaliyyəti üçün vacib olan detallar, vergi borçlarının alınması, vergi dostları şəbəkəsi və bu kimi digər məsələlər ətrafında məlumatlar verilib. Vergilər departamentinin əməkdaşları tələbələri maraqlandıran sualları cavablandırıblar. 18 may 18 iyun tarixlərində Respublikamızda insan hüquqları aylığı keçirilir. Bununla qədər bizim də tərəfimizdən müvafiq görüşlər keçirilir və bu görüşlərin biri də Azərbaycan Dövlət Aqrar Universitetində keçirilir və bildiyiniz kimi hal-hazırda vergi orqanına işə qəbul həyata keçirilir. Bununla əlaqədar olaraq vergi orqanına işə qəbul haqqında qaydalar haqqında da tələbələrə məlumat verilibdir və bu tədbirlər gələcəkdə də həyata keçirilməkdə davam etdiriləcəkdir.